Bir çoxumuzun gündəlik istifadə etdiyi Bakı metropolitenində yeni qatarlar xəttə buraxılıb. Sərnişin rahatlığı baxımından yeni vaqonlar kondisionerlərlə də təchiz olunub. Bəs bu qatarlar digərlərindən hansı özəlliklərinə görə fərqlənir? Cavabı sıradakı sujetdir. Bakı metropolitenində hər biri 5 vaqondan ibarət olan müasir tipli daha 4 yeni qatar xəttə buraxılıb. Sərnişin rahatlığı baxımından vaqonlar kondisioner, yerli şəraitə uyğunlaşdırılmış mikroiqlim nəzarəti sistemlərinə malikdir. Həmçinin əvvəlkilərdən fərqli olaraq yeni növ tutacaqlar da quraşdırılıb. Sərnişinlərimiz üçün maraqlı olan yeniliklərdən biri artıq qapı meydançasında, yəni vaqona daxil olarkən, tavana birləşdirilmiş tutacaqlar var. Bu da ortada dayanan sərnişinlərin rahatlığı, onların salona daxil olmasının rahatlığını təmin etmək üçündür. Bütün qatarın sərnişin tutumu da 15% artmış olur. Ümumən onu xüsusi qeyd edim ki, yeni gətirilən qatarların baş vaqonları 315, orta vaqonları isə 329 sərnişin tutur. Müasir tipli qatarlarda vaqondan vaqona birbaşa keçidlər sərnişin rahatlığı baxımından əhəmiyyətlidir. Qapıların əvvəlki vaqonlardakından daha enli olması sərnişinlərin minib düşmə intensivliyinə də xüsusi təsir edir. Sərnişinlərlə yanaşı qatar sürücülərinin də rahatlığı üçün yeniliklər tətbiq edilib. Bu qatarları artıq maşinistin dostu da biz adlandırırıq. Çünki qatarda baş verən bütün prosesləri maşinist əyani şəkildə görür. Hətta onu da xüsusi qeyd etmək olar ki, bəzi nasazlıqlar baş verməmişdən əvvəl artıq maşinistə bəzi siqnallar da daxil olur. Bu da təbii ki, sərnişin rahatlığı və məmnunluğunu da ən yüksək səviyyəyə qaldırmağa kömək edir. Yeni gətirilmiş qatarlar əsasən Həzi Aslanov Dərnəgül sahəsi boyunca hərəkət edəcək. Elmira Seyfəddin qızı Səfər Nəzirov, ITV Xəbər.